Geomorfologiyası. Azərbaycan Respublikası ərazisinin geoloji və tektoniki quruluşu mürəkkəb olduğu kimi, relief də çox mürəkkəbdir. Bu mürəkkəbliyin əsas səbəbi Respublika ərazisinin Alp Himalay orogen qurşağında su ilə onun daha rəngarəng strukturu və reliefi ilə seçilən Qafqaz bölməsində yerləşməsidir. Əlbəttə, ərazinin tək Alp Himalay orogen qurşağında yerləşməsi onun reliefinin mürəkkəbliyinə səbəb olan tək amil deyil. Digər səbəb burada ekzogen morfogenezin çox çeşidli olmasıdır. Azərbaycanda 100 ilə yaxın bir vaxtda aparılan geomorfoloji tədqiqatlar nəticəsində göstərilən hər iki səbəbin məzmunu və xarakteri, eləcə də onların təşkilində və qarşılıqlı təsiri şəraitində əmələ gələn relief formaları öyrənilmişdir. Hələ 20-ci əsrin əvvəllərində Şukinin, Reynaqların, Kuznetsovun, Dombrininin Qafqazın geomorfologiyasına həsr olunan əsərlərində Azərbaycan ərazisinə aid məlumatlar verilmişdir. Lakin Respublika ərazisində əsl geomorfoloji tədqiqatları əsrimizin 40-cı illərində, xüsusilə 50-ci illərində başlamışdır. Bu tədqiqatlar coğrafiyaçılardan Antonovun, Budagovun, Abbasovun, Müseyibovun, Şirinovun, Quliyevin və bir sıra başqa Azərbaycan geomorfologlarının adı ilə bağlıdır. Azərbaycanın geomorfologiyasının ümumiləşməsində geologlardan Əzizbəyovun, Mehdiyevin, Şxəlbəylinin, Xaninin, Abdullayevin, Qavrilovun, torpaqşünaslıqdan Volobuyevin, Salayevin, Moskvalı alimlərdən Dumitraşkovun, Lilienbergin, Kentiyevin əvəzsiz xidməti olmuşdur. Azərbaycanda yerləşən getirilmiş geomorfoloji tədqiqatlar nəticəsində Azərbaycanın orta miqyaslı rəngli geomorfoloji xəritəsində iri həcimli Azərbaycanın seserinin geomorfologiyası və Azərbaycanın reliefi monografiyasında Azərbaycanın geomorfologiyası dərs vəsaitində Respublikanın ayrı-ayrı böyük geomorfoloji regionlarına həsr edilmiş bir sıra samballı monografik əsərlər Qafqazın geomorfologiyasına dair Nauka nəşriyyatının nəşr etdiyi iki cildli əsərlər 1976-1979-cu və müxtəlif elm məcmuələrdə nəşr edilmiş yüzlərlə məqalələr ətrafında işıqlandırılmışdır. Reliefin inkişaf tarixi. Azərbaycanın reliefi müasir xüsusiyyətlərini dərk etmək, ayrı-ayrı böyük formaların əmələ gəlməsini müəyyənləşdirmək və onların inkişafını aydınlaşdırmaq reliefin inkişaf prosesini izləməyi tələb edir. Bir sıra geoloji və xüsusi geomorfoloji tədqiqatlarının təhlili göstərir ki, çox qədim geoloji dövrdə mövcud olmuş relief formaları sonrakı dövrlərdə baş vermiş endogen və ekzogen proseslərin fəaliyyəti nəticəsində çox olmuş və müasir reliefdə onların kiçik reliklərdən belə rast gəlmək mümkün deyil. Bununla belə ayrı-ayrı yerlərdə qədim keçmişdə əmələ gəlmiş suxur komponentləri reliefin quruluşunda iştirak edir. Lakin bu faktlar əsasən paleozoy erasının relief formasının dövrümüzdə qədər saxlanılmasını söyləmək səhv olardı. Azərbaycan ərazisinin reliefin inkişafında iki böyük mərhələyə ayırmaq mümkündür. 1. Neogendən əvvəlki mərhələ 2. Neogen 4-cü dövr mərhələsi Məşhur coğrafiyaçı akademik Gerasimov yerin inkişafında mezozoy və kaynozoy erasının geomorfogen era adlandırır. Bu geomorfologiya elmində yeni qlobal tektonika nəzəriyyəsi ehkamlarından irəli gəlir. Yerin planetar morfostrukturlarının müasir konfigurasiyası mezozoy erasından Gondvana və Lavrasiya supermateriklərinin qlobal qırılmalar sistemləri üzrə parçalanması və reifin nəticəsində yaranmışdır. Lakin bunun əslində düzgün fikir Qafqazın həmçinin Azərbaycan ərazisinə müasir reliefinin böyük formalarına aid etmək olmaz. Azərbaycanda müasir morfostruktur planı əsası yalnız paleogendə qoyulsa da, geomorfogen mərhələ əsasən kainozoyun ikinci yarısında başlanır. Respublika ərazisində bütövlükdə Qafqaz dağlıq ölkəsində olduğu kimi müasir relief oligosenin axırında xüsusilə neogen və pleistogendə əmələ gəlmişdir.
Relief inkişafında bu iki mərhələ kəskin ayrılır. Geoloji tədqiqatlar göstərir ki, Mezozoy erasında Azərbaycanın ərazisi tamamilə Tetis okeanı suları altında idi. Böyük və kiçik Qafqaz dağları sahəsində o zaman əmələ gəlmiş geosinkinal əyilmələr zonasında tektonik çökmə prosesi Kür massivinə nisbətən daha sürətlə gedirdi. Bu geosinkinallarda çox qalın və müxtəlif litofasial komplekslər toplanmışdır. Böyük və kiçik Qafqaz geosinkinal zonalarında əyilmənin intensivliyi, dəniz hövzəsinin dərinliyi, onların terogen materialları təmin edən qonşu quru sahələrinin geomorfoloji xüsusiyyətləri çox müxtəlif olmuşdur. Kiçik Qafqaz geosinkinalının Yura və Təbaşir dövrlərində fərqli olaraq magmatizm prosesi çox fəal olmuş və qalın vulkanogen çökmə suxur qatları toplanmışdır. Hər iki dağlıq vilayətin müasir reliefi əsasən Yura və Təbaşir dövrlərində toplanmış gillər, şislər vulkanogen və karbonat suxur qatlarından qurulmuşdur. Lakin Mezozoy erasının nə sualtı və nə quru reliefinin izləri belə Azərbaycanın müasir geomorfoloji quruluşunda iştirak etmir. Bununla belə müasir reliefin bir sıra xüsusiyyətləri həmin suxur komponentlərinin xarakterindən çox asılıdır. Şahdağ və Qızılqaya massivlərinin Kəpəzin Şuşa yaylasının müasir formada mövcudluğu və görkəmli hər şeydən əvvəl çox qalın karbonat suxurun qatının mürəkkəb endogen və ekogen proseslərinin qarşı durma ilə bağlıdır. Kainozoyun əvvəlində böyük və kiçik Qafqaz geosinkinallarında tektonik hərəkətlərin inversiyası başlayır. Hər iki geosinkinal zonada yer qabığının sıxılması ilə bağlı olan bu inversiya və qırışıqlıq nəticəsində mega-antiklinoriumlar və bəzi sinklinoriumlar artıq dəniz suları səviyyəsindən yuxarı qalxır və ekzogen proseslərinin təsiri altına düşür. Paleogendən böyük və kiçik Qafqaz geosinklinallarının sinklinoriumlarından dəniz çöküntüləri toplanır. Bu çöküntülərin əsas gillərdən ibarət olması və cavan qırışıq dağlarının alçaq dağlıq tiplərindən ibarət olmasına dəlalət edir. Paleogendən araziyanı zona və talış sinklinoriumundan dəniz və vulkanogen çöküntülər kompleksi toplanmaqda davam edirdi. Bəzi tədqiqatçılar bu fikirdədirlər ki, Şəmkir və Murovdağ antiklinoriumundakı düzəlmə səthi eosendə əmələ gəlmişdir. Bu dövrdə adi çöküntülər çox nazik olmaqla yanaşı narın terogen çöküntülərdən və onlar Şəmkir antiklinoriumunun ayrı-ayrı qalxmalarını əhatə edən dayaz boğazlardan, körfəzlərdən toplanmışdır. Kür depresiyası ilə onu şimaldan və canıbdan əhatə edən böyük və kiçik Qafqaz geosinkinalları arasında tektonik inkişafın istiqaməti paleogendən etibarən ciddi dəyişməyə başlamışdır. Mezozoyda kür depresiyasının əsasını təşkil edən aralıq massiv intensiv əyilən şimal və canıb geosinkinal zonalarla müqayisədə nisbi qalxma zonası olaraq qalırdı. Şübhəsiz qonşu geosinkinallardan bu sahəyə dəniz sularının transkripsiyası baş verirdir. Lakin bura Mezozoyda böyük və kiçik Qafqaz mütləq əyilmə zonalarından fərqli olaraq zəif çöküntü və morfostruktur cəhətdən zəif differensiyaya uğramışdır. Depresiyanın şərq hissəsinin cənubu isə Mezozoyda intensiv əyilməyə fəal vulkanın sahəsi olmuşdur. Paleogendə isə ətraf geosinkinalların intensiv inversiyası fondunda kür depresiyasının əyilməsi sürətlənir. Paleogendə əyilmədə davam edən araziyanı zona və talış dağları sinklinoriumlarından bu dövrdə dövrün axırına qədər tektonik inversiya qırışıqlıq və qalxma baş verirdi. Bu dövrün axırlarına qədər xüsusilə oligosen və miosenin əvvəllərində Baş Qafqazın Kiçik Qafqaz silsiləsinin suaricisi zonasından hələ alçaq təpəli tirəli düzənliklərin mövcud olması haqqında fikirlər söylənmişdir. Dağların suarici zonasının müasir reliefini təhlili göstərir ki, həmin zonalar keçmişdə eyni hipsometrik səviyyəli düzəlmə səthləri olmuşdur. Bunların əmələ gəlməsi eosendə başlamış, bəzi sahələrdə oligosenin axırına kimi davam etmiş, miosenin ortalarında başa çatmışdır. Bununla yanaşı müasir dağların yerində oligosendə dağlıq reliefin mövcud olması haqqında da mülahizələr söylənilirdi. Lakin bu zaman böyük və kiçik Qafqazın müasir yüksək dağlıq zonaları yerində yalnız alçaq dağların mövcud olması söyləmək mümkündür.
Oligosenin axırında Azərbaycanın dağ sisteminin reliefinə, xüsusilə onların hündürlüyünə adi fikirlərin bir-birini təskib etməsinə əsas səbəbi həmin dövrün adi çöküntülərinin litofasiyal tərkibinin müxtəlifliyidir. Bu tərəfdən oligosendən çox narın gillər, digər tərəfdən qaba tərkibli çöküntülərin toplanması denudasiya zonasında həm dağlıq, həm də düzənli reliefin inkişaf etməsi göstərir. Orta kür çökəkliyinin maykop çöküntüləri təbəqəli gillərdən bir qədər qərbdə isə daha qaba tərkibli çöküntülərdən ibarətdir. Naftalan sahəsində həmin əsrin çöküntüləri əsasən gillərdən ibarət olsa da tərkibində qaba qırıntıları, qatlar da aşkar edilmişdir. Böyük Qafqazın cənub-şərq hissələrində oligosen çöküntülərinin əsasən gil tərkibli olması o zaman burada alçaq dağlıq düzənlik reliefinin hakim olmasını sübut edir. Orta kür çökəkliyinin qərb hissəsindəki oligosen çöküntüləri içərisində çox qaba tərkibli qatların mənşəyi həmin dövrdə Mərkəzi Qafqazın şərq hissəsinin daha yüksək relief haqqında məlumat verir. O zaman indi olduğu kimi Böyük Qafqazın çox qısa və dik cənub yamacında reliefin enerjisi böyük idi. Digər tərəfdən onu da nəzərə almaq lazımdır ki, Kaxetiya Vendam Antiklinorumunun mərkəz hissəsi indi olduğu kimi Alazan depresiyasına gömülməmişdir və fəal denudasiya sahəsi olmaqla özündən cənubda yerləşən hövzənin iri qırıntılı alüvial provial ilə təmin edir. Göstərilən paleogeomorfoloji şərait oligosendən sonra gələn miosen dövründə o qədər də ciddi dəyişikliyə məruz qalmamışdır. Başqa sözlə, dəniz suları ilə örtülü dağarası əyilmə sahəsində çökməyə əsasən zəif sürətlə və zəif sahəvi diferensial şəkildə baş verir. Dağlarda isə tektonik qalxma hərəkətləri o qədər də fəal deyildir. Bəzi sahələrdə hətta zəif əyilmə rejimində idi. Bu şəraitdə dəniz suları dağlıq ərazisinin xeyli hissəsini transgressiya etmişdir. Bunu dağlıq ərazisində çox böyük yüksəklikdə Sarmat ərazisinin dəniz çöküntülərinin aşkar edilməsi sübut etmişdir. Yuxarıda göstərilən faktlar xüsusilə Qafqaza aid paleocoğrafi məlumatların təhlili neogen pleistoseni müasir reliefin əmələ gəlməsi dövrü kimi xarakterizə etməyə imkan verir. Azərbaycanın müasir reliefində neogendən əvvəlki dövrlərdə mövcud olmuş müxtəlif mənşəli relief formalarında yalnız dağ silsilələrinin suayıcı zonalarında yaşına görə oligosenə aid edilən düzəltmə səthlərinin fragmentləri saxlanılmışdı. Bir sıra tədqiqatçılar o cümlədən Qafqazın neotektonikası və geomorfologiyası ilə məşğul olmuş məşhur rus alimlərindən Milanovski, Dumitrashkov və bu faktlarla əsaslanaraq Qafqazda neotektonik mərhələnin başlanğıcını Sarmat əsrinə aid edirdilər. Bu məsələdə Alt Qafqaz və Dağlıq Mərkəzi Asiya regionundakı tədqiqatçıların əksəriyyətinin fikirləri arasında ciddi uyğunsuzluq yoxdur. Yuxarıda göstərilənlərdən çıxan əsas nəticə neogen pleistoyen dövrünün Azərbaycan bir mərhələ kimi aparılmasındadır. Azərbaycan geoloqlarının və geomorfoloqlarının böyük əksəriyyəti belə hesab edir ki, neogen pleistoyendə diferensial tektonik hərəkətlər planetin bütün orogen qurşaqlarında olduğu kimi Azərbaycanda da çox fəallaşmış və nisbətən qısa geoloji vaxt ərzində uca silsili dağlar sistemi böyük və kiçik dağətəyi və dağarası depresiyalar əmələ gətirmişdir. Bu fəallaşma əsasən Sarmat əsrindən etibarən başlayır. Depresiya zonalarında aşağı Sarmat çöküntüləri hələ əsasən gillərdən ibarətdir. Orta Sarmat dənizlərində gillərlə yanaşı qumlar da toplanır. Yuxarı Sarmat isə tektonik hərəkətlərin sürətinin ritmik olaraq artması və zəifləməsi baş verir. Bununla əlaqədar depresiyalarda gil və qumdaşı laylarının növbələşməsindən ibarət olan qalın qatlar əmələ gəlir. Azərbaycanın orta dağlıq zonasında tipik düzəltmə səthlərinin miosendə xüsusilə Sarmat əsrinin əvvəlində əmələ gəlməsi adi mülahizələr geomorfoloqların əksəriyyəti dəstəkləyir. Bəzi müəlliflərin fikrinə görə hətta yüksək dağlıq qurşaqdakı düzəlmə səthləri də Sarmat əsrində əmələ gəlmişdir. Sarmat əsrinin ortalarında xüsusilə yuxarı Sarmatdan başlanmış dağlıq vilayətlərdə qalxmanın sürətlənməsi dağların yüksəkliyinin artmasına səbəb olur. Tektonik qalxma nəinki dağları müəyyən dərəcədə depressiyalarda əhatə edir. Bunun nəticəsində
Sarmat əsrində dəniz suları Orta Aras çökəkliyinin Kürd depresiyasının Qusar dəvəçi dağataya əlməsini tərk edir. Buna tək qalxma prosesi nəticəsi kimi baxmaq olmaz. Sarmat əsrindən etibarən Xəzər dənizinin Qara dəniz ilə Cənub Qafqaz depresiyası zonasında əlaqəsi kəsilir. Bu hadisə şübhəsiz okeanla əlaqəsini itirmiş Xəzər dənizinin səviyyəsinin aşağı düşməsinə öz təsirini göstərmişdir. Dənizin səviyyəsinin düşməsinə təsirini göstərən bir də onun dibinin çökməsinin intensivləşməsidir. Beləliklə, Sarmat əsrindən sonra gələn Meotis əsrində Azərbaycanın müasir quruluşunun şərqdə bəzi kiçik sahələrindən başqa dəniz suları tərk etmiş depresiyalarla alçaq qırışıqlı tirə, uval və vadilər əmələ gəlmişdir. Tektonik fəallaşma nəticəsində dağlıq vilayətlərin yüksəklik tədricən artmış ayrı-ayrı morfostrukturlar morfoloji cəhətdən bir-birindən artıq fərqlənməyə başlamışdır. Pont əsrində dənizin depresiyalarla transgresiyası baş verir. Bu tektonik hərəkətlərin bir qədər zəifləməsi və Xəzər dənizi səviyyəsinin qalxması nəticəsində mümkün olmuşdur. Lakin Pont əsrindən sonra aşağı Pliosendə yenidən dağlar intensiv qalxır və onların yüksəkliyi artır. Qusar dəvəçi dağatəyə əyilməsi zonasında Orta Kürd depresiyasında qalın və qaba tərkibli söküntü kompleksi toplanır. Bu vaxt Böyük Qafqaz dağlarının yüksəkliyi 2000 metrdən bir qədər artıq idi. Kiçik Qafqaz silsiləsinin hündürlüyü 1500-2000 metrə çatırdı. Qalxmanın intensivliyinin artması dağlarda eroziya, dendasiya proseslərinin güclənməsinə səbəb oldu. Bu proseslərə Xəzər dənizi səviyyəsi 500-600 metr aşağı düşməsi ilə də xeyli təsir göstərmişdir. Bu təsir özünü hər şeydən əvvəl eroziya vasitəsinin kəskin aşağı düşməsi nəticəsində dərinlik eroziyasının güclənməsində və relyefin nisbi amplitudunun 500-600 metr arasında dəyişməsidir. Nəticədə dağ çayları öz dərələrini xeyli dərinləşdirmiş və depresiyalarda əsasən qaba tərkibli tirigen məhsullar gətirib çöküşdürmüşdü. Bu çökündülər Qusar Quba dəvəçi əyilməsi sahəsində Orta Kürd çökəkliyi qalın çaqıldaşı qatlarından ibarətdir. Qobustan və Abşeron dağı Bakı və Abşeron arxipelaglarında, Abşeron astanasında və Cənub Xəzər çökəkliyinin qərb yamacında bu vaxt məhsullar qat adı ilə tanınan və özünün zəngin neft-qaz yataqları ilə məşhur olan qalın çöküntülər kompleksi toplanmışdır. Aşağı Pliosendə Azərbaycanın düzənlik dağatəyi və alçaq dağlıq sahəsində çox isti və quru iqlim şəraitində aridenizasiyon relief formaları inkişaf etmiş, dağların intensiv qalxması ilə yanaşı depresiya zonalarında hələ Miosenin axırlarında özünü göstərmişdir və alçaq antiklinal vulkan əmələ gəlmiş qırışıqlıq hərəkətləri baş vermişdir. Bunun nəticəsində Orta Kürd depresiyasında bir sıra tirələr əmələ gəlmişdir. Aşağı Poliosenin axırlarına yaxın yan eroziya və denudasiya proseslərinin təsiri altında bəzi dağatəyi zonalarda geniş hamar sətlər yaranmışdır. Bu dövrdə Qarabağ və Gəncə Qazaq üzündə relyefdə denudasiya plansiya prosesləri üstün olmuşdur. Kiçik Qafqazın dağlıq zonalarında hələ paleogendən başlamış vulkanizm prosesi Miosen və Pliosendə öz fəallığından düşməmiş və Qarabağ vulkan yaylasının relyefini evolusiyasına diferensial tektonik hərəkətlərə yanaşı böyük təsir göstərmişdir. Aşağı Pliosendən yuxarı Pliosenə keçid zamanı geoloji və geomorfoloji proseslərin gedişində sanki bir dönüş, dəyişiklik baş vermişdir. Belə ciddi bir dəyişikliyin bütün filiz coğrafi proses və hadisələrdə baş verməsi aşkar edilmişdir. Bu keçid zamanı Xəzər dənizinin səviyyəsi dünya okeanının səviyyəsinə qədər qalxmışdır. Bununla əlaqədar olaraq artıq Akçakıl əsrində Cənub Qafqazın depresiya zonası və Ön Qafqazın ovalıq sahələri Qara dənizə qədər, həmçinin bütün Şimal Xəzəryanı ovalıq dəniz suları altında qalmışdır. Kürd depresiyası sahəsində dəniz suları qərbdə Tbilisi şəhərinin şərq ətrafına qədər sahələri basmış, Kiçik Qafqazın lap ətəblərinə dək əraziləri örtmüşdür. Məşhur gürcü coğrafiyatçısı Maruaşvili bu körfəzi Alban körfəzi adlandırmışdır. Şimal yamacda Akçakıl əsrində dəniz suları Şah dağı və Qızılqaya massivinin dik şimal ətəklərinə çatmışdır. Böyük Qafqazın cənub şərq batımı vilayətində dəniz suları müasir hündürlüyü 305 metr Şamaxı mərəzə platoları sahəsində isə 600 min metrə qədər olan ərazini örtmüşdür. Bu dövrdə xüsusilə Akçakıl
əsrinin əvvəllərində tektonik hərəkətlərin sürəti xeyli azalmışdır. Ümumiyyətlə, Akçaqıl əsri çöküntülərinin aşağı Pliosen çöküntüləri ilə müqayisəsi göstərir ki, aşağı Pliosen çöküntüləri çox qaba tərkibli olduğu halda, Akçaqıl çöküntüləri əksər regionlarda xırda tərkibli olmaqla əsas gillərdən ibarət. Yalnız hündür və dik yamaclı dağların ətəyində bu çöküntülərin tərkibində qaba məhsulları görmək mümkündür. Akçaqıl əsrində Xəzər dənizinin səviyyəsinin qalxması və tektonik hərəkətlərin qismən zəifləməsi ilə yanaşı iqlimdə rütubətli xeyli artmış fluvial morfogeni geniş yayılmış dağ yamaclarında meşə landşaftının genişlənməsi eroziya və denudasiya prosesini bir qədər zəiflətmişdir. Hələ yuxarı Pliosendən əvvəl əmələ gəlməyə başlamış düzəlmə səthinin inkişafı Akçaqıl transgressiyası zamanı daha geniş sahələri əhatə etmişdir. Bu zaman Şamaxı Kürçüvan yaylalarından şimal və qərbi Qobustanda geniş düzəlmə səthləri əmələ gəlməsi üçün çox əlverişli şərait olmuşdur. Yuxarı Pliosendə Qarabağ vulkan yaylasında Magmatik proseslər xeyli fəallaşmış və relyefin inkişafında geniş qalxmanvari vulkan masivlərinin tuf, lava yaylalarının əmələ gəlməsində vulkanizmin fövqəladə rolu olmuşdur. Burada güclü püskürmələr zamanı atmosferə atılmış vulkan külü hava cərəyanları ilə Kür körfəzinə Qobustana aparılmış və orada dəniz çöküntülərinin tərkibində toplanaraq nazik təbəqələr əmələ gətirmişdir. Akçaqıl əsrinin axırında Azərbaycanın dağ silsilələrinin hündürlüyü xeyli artmış və yüksək dağlı qurşaq əmələ gəlməyə başlamışdır. Bu zaman Böyük Qafqazın mütləq yüksəkliyi 2500 metri, Kiçik Qafqazda isə 2000 metri ötmüşdür. Böyük Qafqazın cənub və şimal yamacı xüsusilə Vəlvələ çaydan qərbdə indiki kimi dik idi. Murovdağ, Şahdağ, Zəngəzur silsilələri dik yamaclı olmaqla ətraf alçaq dağlı üzərində nisbi yüksəklik fərqi 1000 metri ötən silsilələr idi. Çayların dərələrinin dərinliyi o zaman müasir dərinliyin yarısından artıq deyildi. Eopleistosendə tektonik hərəkətlərin istiqamətinin xarakteri və sürətində ciddi dəyişiklik olmamışdır. Lakin dağlıq vilayətlərdə qalxma və eroziya denudasiya prosesləri bir qədər fəallaşmışdır. Kür depressiyasında dəniz sahili xətti 50-60 km şərqə çəkilmiş və onun yerində dalğalı tirəli düzənlik əmələ gəlmişdir. Lakin bir-birindən Çobandağ, Eldarovluğu tirələri ilə ayrılan Ceyrançöl və Qabırlı körfəzlərində Dayaz dəniz suları Abşeron əsrinin axırlarına qədər qalmışdır. Bu körfəzlər şərqdə bütün Kür Araz ovalığını tutan daha geniş Alban körfəzlərinə qovuşurdular. Erkən Abşeron qanıq Həftəran vadisinin qərb və mərkəz hissəsində əyilmə prosesi başlayır. Burada əmələ gəlməkdə olan Cavan Depressiya, Siv, Qombor dağlarının və Şirək yaylasının cənub yamacından təcrid edir. Bu zaman Daşüz, Əmirvan tirəsi və bütövlükdə Acınohur cənub yamac söykənən geniş alüvial provial düzənlik idi. Acınohur mərkəz və cənub hissəsi arabir dəniz suları ilə örtülüdür. Bu zonada eləcə də Qanıx vadisində və Həftəran maili düzənliyində çayların Böyük Qafqazın cənub yamacında yuyub gətirdiyi qaba tərkibli alüvial və provial toplanıdır. Böyük Qafqazın şimal ətəklərində relyefin böyük kontrastı burada da çox qalın qırıntılı alüvial provial qırıntı toplanmasına şərait yaratmışdır. Bütün Kiçik Qafqaza təyi mali düzənliklərinin bu zaman yalnız dağ ətəyindən aralı zonası arabir dəniz suları altında qalırdı. Qalan sahələrdə zəif əyilmə şəraitində alçaq alüvial provial düzənliklər əmələ gəlməkdə davam edirdi. Böyük və Kiçik Qafqazın dik yamacları ətəyinə söykənən mali düzənliklərin hamısında çayların gətirmə konusları formalaşırdı. Lakin dağ ətəyi depressiyaların çökməsi gətirmə konusularını relyefdə özlərinin açıq aydın göstərməsinə imkan verirdi. Orta və yuxarı Abşeronda dəniz suları tədricən Kür depressiyasının mərkəzi zonasına və şərq hissəsinə çəkilir. Dağlarla Alban körfəzi sahilinə arasında alüvial provial düzənliklərinin sahəsi genişlənir. Dağ çaylarının dərələri xeyli dərinləşir. Silsilələrin maksimal hündürlüyü Böyük Qafqazda 3-3,5 km, Kiçik Qafqazda 2-2,5-3 km çatır. Bu zaman depresiyanın bəzi zonalarında inversion qırışıqlıq nəticəsində antiklinal uvallar əmələ gəlir. Pleistosen Azərbaycan relyefinin inkişafında xüsusi yer tutur. Pleistosendə baş vermiş geomorfoloji proseslərdən ən mühümləri aşağıdakılardır.
Dağlıq sahələrdə tektonik hərəkətlərin fərqləşməsi və əsl yüksək dağlıq qurşağın əmələ gəlməsi bu geoloji baxımdan da qısa dövrdə böyük və kiçik Qafqaz eləcə də Talış dağlarında qalxma sürətlərinin yüksək dağlıq relyef əmələ gətirir. Əgər Pleistosen başlanğıcında böyük Qafqazın sahilsiz zonasında və Şah dağ massivində maksimum yüksəklik 3300 metrdən artıq deyildisə, Pleistosen axırına yaxın bu rəqəm 4000 metri ötür. Kiçik Qafqazda Murovdağ, Şah dağı və Zəngəzur silsilələrini də Pleistosendə əsl yüksək dağlığa çevrilmişdir. Bu dövrdə həmin dağ sistemlərinin hündürlüyü ən azı 600-800 metr artmışdır. Qarabağ və Talış dağlarında qalxma və göstərilən bir qədər az olmuşdur. Dağların hündürlüyü artdıqca daxili tektonik və tektonik eroziyon çökəkliklər dağ silsilələri arasında yüksəklik fərqi və relyef enerjisi də artmışdır. Bu əlamətlər özünə arazboyu çökəkliklə silsilələri arasında umudlu çökəkliyi ilə Murovdağ arasında baş su ayrıcı silsiləsi və Şah dağ massivi ilə Şah düzü, nəhayət Gilgilçay, Xaltan, Lahıç çökəklikləri ilə onları əhatə edən orta və yüksək dağlıq silsilələri arasında daha aydın göstərilir. Pleistosen geoloji və geomorfoloji baxımından qeyd edilməsi zəruri hesab edilən mühüm proseslərdən biri də depressiya və dağətəyi əyilmə sahəsində baş verən qırışıqlıq hərəkətidir. Dağlıq vilayətlərində tektonik hərəkətlər özünü qırılmalar üzrə ayrı-ayrı morfostrukturların qalxmasında və nisbi enməsində göstərdiyi halda depressiya zonalarında və Xəzərin dibində qırışıqlı hərəkətlər kimi göstərilmişdir. Bu hərəkətlər nəticəsində Ceyrançöl, Acınohur və Ləngəbiz Ələt zonasının Abşeron Qobustan Qusar dəvəçi əyilməsinin qırışıq strukturları və onlara müvafiq gələn antiklinal tirələr, sinklinal çökəkliklər, vadilər əmələ gəlmişdir. Kür Araz ovalığı sahəsində qırışıqlıq ümumi əyilmə və akkumulyasiya şəraitində özünü zəif göstərməklə morfoloji baxımdan az-çox effektli relyef formaları əmələ gətirə bilməmişdir. Depressiya zonasında qırışıqlıq hərəkətlərlə yanaşı üfüqi hərəkətlər də baş vermişdir. Buna ən tipik misal tektonika bölməsində göstərildiyim kimi Ceyrançöldə, Axtağ təpədə antiklinalın şimal qanadının qırılma üzrə cənuba sürüşərək həmin antiklinalın cənub qanadında və ondan cənubdakı her dərə sinklinalının örtməsi nəhayət Gürədağ antiklinalının şimal qanadına dirənənə qədər cənubda hərəkət etməsidir. Burada üfüqi hərəkətin amplitudu 2 kilometrə çatır və bu yalnız yuxarı Pleistosendə baş verən tektonik prosesdir. Başqa yerlərdə də üfüqi tektonik hərəkətlərin baş verməsi müəyyən edilmişdir. Bunun nəticəsində bir cavan qırışıqlıq zonasının əksəriyyətində antiklinal strukturunun cənub qanadında tektonik pozulması üzrə qırılıb düşmüşdür. Şimal qanadlarda isə cənuba meyil etmiş relyefdə asimetrik dağlıq və tirələr əmələ gəlmişdir. Tənqi 5 barmaq antiklinalının zonasında strukturların siyəzən qırılması ilə şimala aşması və önə əyilməsi üzərində hərəkəti təmayüllü aşkar edilmişdir. Bu tənqi 5 barmaq silsiləsinin morfologiyasından öz əksini tapmışdır. Pleistosendə göstərilənlərə yanaşı depressiya zonalarında mütləq əyilmə prosesləri baş vermişdir. Bunun nəticəsində depressiyanın bəzi zonalarında əyilmə ədədinin həddi 1000-2000 metrdən artıq olmuşdur. Geomorfoloji baxımdan Pleistosen dövrünün ən əlamətdar hadisələrindən biri iqlimin təkrarlanan tərəddüdləridir və bu tərəddüdlərin soyuqlaşma fazasında Azərbaycanın yüksək dağlıq sahəsinin buzlaşma və məruz qalmış və bir neçə dəfə təkrarlanan dağ buzlaqlarının buzlaşmalarını xüsusilə su ayrıcı buzlaşmaların əksər yüksək dağlıq massivi alp morfologiyasının əmələ gətirmişdir. Pleistosendə Qarabağ vulkan yaylasında magmatizm prosesi çox fəal olmaqla yanaşır. Yaylanın müasir morfologiyasının yaranmasında böyük rol oynamışdır. Obstanda və Abşeronda isə palçıq vulkanlarının fəaliyyəti dünyada misli olmayan morfologiyasına görə təkrarlanmayan relyef formaları yaratmışdır. Bütün dağlıq ölkələrdə olduğu kimi Pleistosendə Azərbaycanın dağ və dağətəyi sahələrinin çayları çoxsaylı terraslar yaratmaqla dərələrinə xüsusi görkəm vermişdir. Bu sözlər öz ışıltaqlığı ilə bütün dünya dəniz və göllərindən fərqlənən Xəzər dənizinə
da aid edilə bilərdi. Heç bir dənizin sahilində Xəzərin Azərbaycan sahilində olduğu qədər çoxsaylı dəniz terraslarına rast gəlmək mümkün deyil. Burada çoxsaylı dəniz terraslarından ən qədimləri 350-400 metrədək dəniz səviyyəsindən yüksəyə qalxaraq sanki bir nəhənglər pilləkanı yaratmışdır. Azərbaycanın dağ ətəyi və alçaqdağlıq zonasında bəzi dağ daxili çökəklikdə, arazboyu silsilə və çökəkliklərdə geniş yayılmış arid denizləri relief formaları əsasən Pleistosendə iqlimin aridləşməsi təzahürünün artması ilə əlaqədar əmələ gəlmiş və hazırda inkişaf etməkdədir. Reliefin inkişaf prosesinə ən son zamanlar qoşulan antropogen amildir. Keçən yüzilliklərdə, hətta minilliklərdə insanın təsərrüfat fəaliyyətinin reliefi təsiri yalnız lokal sahələrdə mümkün idi. Bunu düzənlikdə suvarma əkinçiliyi, dağlıq sahələrdə isə torpaq eroziyasının qarşısını almaq üçün yamaclarda düzənləşdirilmiş qədim terraslar sübut edirdi. Lakin 20-ci əsrə qədər insanın reliefə təsiri onda ciddi dəyişiklik yarada bilməmişdir. 20-ci əsrdə xüsusilə 50-ci illərdən başlamış müasir tektonik vasitələrdən istifadə edən insan cəmiyyəti reliefə öz həcminə görə müasir eroziya denudasiya proseslərinin təsirindən güclü təsir göstərir. Antropogen relief formaları ən çox Kür Araz ovalığında irrigasiya və meliorasiya işləri ilə əlaqədar çəkilmiş ümumi uzunluğu 90 min kilometri ötən yüzlərlə böyük və orta millərlə qısa kanal, arx və kollektorlardan ibarət. Antropogen relief formalarının çox sıx yerləşdiyi ikinci region Abşeron və Cənub Şərqi Qobustandır. İnsanın təsərrüfat fəaliyyəti nəticəsində reliefdə az çox böyük dəyişiklik yaranması, böyük hidrotexniki tikintilər və irrigasiya dağ mədən işləri yerinə yetirilməsi ilə bağlıdır. Orta Kür vadisində Mingəçevir, Şəmkir, Yenikənd bəndlərinin, Araz qovşağının və başqa iri hidrotexniki komplekslərinin tikintisi zamanı milyon kub metrlərlə torpaq və quruntun yeri dəyişdirilmiş çay dərələrinin köndələn kəsən böyük bəndlər yaradılmışdır. Daşkəsəndə Gədəbəydə çox qiymətli divar və üzlük daşlarla zəngin olan Abşeron, Cənub Şərqi Qobustan, Kiçik Qafqaz ətəyi, monoklinal dağ mədən rayonlarında və bir sıra başqa sahələrdə çınqıl, gil, qum karxanalarına böyük həcimli mənfi və müsbət antropogen relief formalarını yaradılmışdır. Morfostruktur. Ümumi qeydlər. Morfostruktur anlayışını elmə birinci dəfə gətirən məşhur Sovet alimi Gerasimov olmuşdur. O mənşəyi əsasən endogen proseslərlə bağlı olan və yer səthində müəyyən geoloji struktura yaxud onların məcmusuna uyğun gələn relief formalarını morfostruktur adlandırmağı təklif etmişdir. Məlumdur ki, relief formalarının yaranmasında və inkişafında endogen proseslərlə yanaşı, egzogen proseslərin də fəaliyyəti böyükdür. Buna görə də endogen proseslərin əmələ gətirdiyi relief formalarına yer səthində təmiz halda, yəni egzogen amillərin təsirini bu və yaxud başqa dərəcədə dəyişməmiş morfostrukturlara rast gəlmək mümkün deyil. Morfostruktur, ümumi qeydlər. Morfostruktur anlayışını elmə birinci dəfə gətirən məşhur Sovet alimi Gerasimov olmuşdur. O, mənşəyi əsasən endogen proseslərlə bağlı olan və yer səthində müəyyən geoloji strukturlarla yaxud onların məcmusuna uyğun gələn relief formalarını morfostruktur adlandırmağı təklif etmişdir. Məlumdur ki, relief formalarının yaranmasında və inkişafında endogen proseslərlə yanaşı egzogen proseslər də fəaliyyət göstərir. Buna görə də endogen proseslərin əmələ gətirdiyi relief formalarına yer səthində təmiz halda, yəni egzogen amillər tərəfindən bu və ya başqa dərəcədə dəyişməmiş morfostrukturlara rast gəlmək mümkün deyil. Bunu nəzərə alaraq Gerasimovun davamçısı və bunu yeni istiqamətdə 40-cı illərin axırı və 50-ci illərdə inkişaf etdirən Meşeryakov tektonik strukturlarla relief forması arasında uyğunluq dərəcəsinə görə, başqa sözlə onların tuş gəlməsinə görə morfostrukturların tipoloji təsnifatını vermişdir. 20-ci əsrin ortalarında meydana gəlmiş geomorfologiyanın bu istiqamətinin inkişafında Azərbaycan və ümumiyyətlə Qafqaz regionu geomorfologlarının da rolu az olmamışdır. Geosinklinal orogen quşaqların morfostruktur xüsusiyyətlərinin
platformaların morfostruktur xüsusiyyətlərindən daha mürəkkəb olmasına nəzər salsaq, Azərbaycan və Qafqaz ərazisində bu mürəkkəb mənşəyə aid elmi nəzəri və tətbiqi istiqamətlərdə tədqiqatların əhəmiyyətini dərk etmək çətin olmaz. Azərbaycan ərazisinin böyük morfostruktur elementləri Alp-Himalay orogen qurşağının Qafqaz ön Asiya segmentinin bir sıra böyük regional morfostrukturların tərkib hissəsidir. Bunlarla Böyük Qafqaz Megatiklonium dağ sistemi, Kiçik Qafqaz dağ sistemi, Kür Graben Sinklinorium çökəkliyi, Orta Araz Graben Sinklinorium əyilməsi və Horst Antiklinoriumu dağ sistemləri, Talış Megatiklinoriumu dağ sistemi daxildir. Bu göstərilənlərlə yanaşı Şimal-Şərqi Azərbaycan Ön Qafqaz əyilməsi zonasına mali alüvial provial düzənliklərin sanki davamını təşkil edən Samur Dəvəçi ön əyilməsi düzənlikləri epioloji iski platformasının Abşeron astanasının Azərbaycan şel suları ilə örtülmüş hissəsini və Cənub Xəzər çökməsinin qərb yarısı Azərbaycanın böyük morfostrukturlarıdır. Ölçülərinə görə Azərbaycanın böyük morfostrukturları 3-cü dərəcəli geostrukturlar tərkibinə daxil olan morfostrukturlardır. Azərbaycanın yuxarıda göstərilən böyük morfostrukturları bir sıra daha kiçik morfostrukturlara bölünür. Ən kiçik morfostrukturlara bölünməz morfostrukturlar daxildir. Adətən qədim qırışıqlıq sahəsində belə kiçik bölünməz morfostrukturlara nadir hallarda rast gəlmək mümkündür. Azərbaycanın cavan inversion qırışıqlıq zonalarında isə ölçülərinə görə morfostrukturlar ən kiçik vahidlərində rast gəlinir. Ceyrançöl, Acınohur, Qobustan, Naxçıvan çökəkliyi ərazisindəki antiklinal, sinklinal, moniklinal uyğun gələn formaları buna misaldır. Tektonik strukturlara uyğunluq xüsusiyyətlərinə görə Azərbaycanda konform, diskonform yaxud dəyişilmiş morfostrukturlar ayrılır. Azərbaycan ərazisində əsasən aşağıdakı morfostruktur tipləri inkişaf etmişdir. Tektogen morfostrukturlar. Megatiklinorium dağ sistemləri, antiklinorium dağ sistemləri, antiklinal, monoklinal və periklinal tirələr və dağ sinklinorium çökəklikləri, sinklinorium vadiləri və sinklinal dərə və muldlar, magotogen morfostrukturlar, vulkan yaylası, vulkan dağları və intruziv massivlər Azərbaycan ərazisində inversion morfostrukturlara, sinklinorium silsilələri, platforma, dağlar, antiklinorium və antiklinal dərələr, çökəklər aid edilir. Bunlardan Respublikamızın bütün böyük morfostruktur sahələrində rast gəlmək mümkündür. Seismogen morfostrukturlar, seismik çatılar, seismik uçqunlar, seismoy sürüşmələr və s. ibarətdir. Palçıq vulkanı morfostrukturları xüsusi bir genetik tip kimi ayrılır. Tektonik fəallığına görə Azərbaycan ərazisində morfostrukturların böyük əksəriyyəti çox fəal və bir hissəsi pasiv morfostrukturlara ayrılır. Bütün orogen qurşaqlarda olduğu kimi Azərbaycanda da morfostrukturların demək olar ki, hamısı orogen mərhələdə xüsusilə zaman etibarı ilə mərhələlərin əsas neogen pleistosenin əhatə edən ikinci yarısı ilə üst-üstə düşən neotektonik mərhələdə əmələ gəlmişdir. Relyefin inkişafı tarixindən bəhs edərkən göstərilmişdir ki, orta Sarmatın axırlarına yaxın Azərbaycanın müasir dağlıq vilayətləri yenidən düzənlik təpəli alçaq dağlıq relyef hakim idi. Bu zaman dəniz suları müasir dağların bir hissəsini örtürdü. Yalnız yuxarı Sarmatdan etibarən tektonik hərəkətlər və onların ərazi diferensiyasiyası kontrast magmatik proseslərin güclənir, qədim tektonik qırılmalar fəallaşır, yeniləri yaranır, seismik hərəkətlərin mantudası artır, nəhayət Azərbaycan ərazisi relyefinin müasir formalarını təşəkkül tapır. Formalarına görə də morfostrukturlar bir-birindən seçilir. Bu əlamətlərə görə Azərbaycan ərazisində əsasən xətti morfostrukturlar ayrılır. Bunlara böyük və kiçik Qafqaz dağlıq ərazisi morfostrukturlarının təşkil edən antiklinorium silsiləsi, antiklinal tirələr, sinklinal dərələr aid edilir. Cavan inersion qırışıqlıq zonasının morfostrukturlarına əsasən xətti morfostrukturlardır. Azərbaycanda xətti morfostrukturlara yanaşı dairəvi morfostrukturlarda inkişaf etmişdir. Qarabağ vulkanik yaylasındakı mərkəzi tipli püskürmələr nəticəsində əmələ gələn vulkan dağları, karterlər, Qobustan və Abşerondakı palçıq vulkanlıq dağları, dayıpır, gümbəzləri, sinklinal muldular, sinklinal platorlar,
dairevi morfostrukturları xarakterinə misaldır. Bir qayda olaraq tam qırışıqlıq zonalarında xətti morfostrukturlar, natamam qırışıqlıq zonalarında xətti və dairevi morfostrukturlar inkişaf etmişdir. Tam qırışıqlıq zonasında dairevi morfostrukturlar əsasən magmatik və kosmik mənşəli ola bilər. Lakin bu vaxta qədər axırıncı genetik tipə aid morfostruktur Azərbaycanda aşkar edilməmişdir. Azərbaycanda inkişaf etmiş morfostrukturlar əsasən qırışıq və qırışıq faylı, nadir hallarda isə faylı morfostrukturlardır. Sırf faylı morfostrukturlara yalnız Naxçıvan Muxtar Respublikası ərazisində Ordubad, Plutonun və Şərli rayonunun qərbində Hersin strukturlarının kırılmaları əhatələnmiş kiçik dağlar aid edilə bilər. Qalan ərazilərdə rast gələn tektonik kırılmaların böyük əksəriyyəti qırışıq əmələ gəlmə prosesində yaranmış və ayrı-ayrı qırışıq strukturları və kompleksləri müşayiət edir. Dağlıq ərazilərdə o cümlədən Azərbaycanın dağlıq vilayətlərində morfostrukturların bir mühüm xüsusiyyəti də ondan ibarətdir ki, morfoloji cəhətdən çox görkəmli morfostrukturların əksəriyyəti mürəkkəb struktur tərkiblidir. Məsələn, Murovdağ silsiləsi tək Murovdağ yox, eyni zamanda Torağay sinklorumun şimal qanadına, Qarabağ antiklorumun silsiləsi Qarabağ və Sarıbaba sinklorumunun yan silsiləsi qərbdə Şahdağ xızı sinklorumunun qərb hissəsində, şərqdə isə təngi beşbarmaq antiklorumuna uyğun gəlir. Bu uyğunlaşma yaxud bir sıra morfostrukturların mürəkkəb tərkibli olmasına əsas səbəb orogen eləcə də neotektonik mərhələdə tektonik hərəkətlərin əvvəlki struktur diferensiyasiyası planına uyğun gəlməsidir. Bununla yanaşı heterogen morfostrukturun əmələ gəlməsinin başqa bir əsas səbəbi də tektonik üstəgəlmə yaranması prosesində bir struktur zonanın qonşu struktur zona örtməsi, sonra həmin sahənin bütövlükdə qalxmaya cəlb olunmasıdır. Morfostrukturların xarakteristikası Böyük Qafqaz dağ sistemi Azərbaycan ərazisində ən mühtəşəm, görkəmli, kontrastlı və fəal morfostruktur Böyük Qafqaz megaklinoriumu dağ sistemidir. Böyük Qafqaz dağları bütövlükdə birinci dərəcəli morfostruktur olmaqla Alp-Himalay orogen qurşağının Avropa və Ön Asiya Qafqaz segmentlərinin böyük yüksək dağlı morfostrukturlarından biridir. Bu, birinci dərəcəli morfostrukturun Azərbaycan ərazisində yerləşən cənub-şərqi hissəsi bir sıra ikinci dərəcəli morfostrukturlardan ibarətdir. Bunlarla yüksək dağlıq, tufan antiklinolum silsiləsi, şah dağı xızı sinklinolum dağları, təngi beşbarmaq antiklinolum dağları, Zaqatalla qov dağ sinklinolum orta və yüksək dağlıq, Nialdağ horst antiklinolum orta dağlılığı, Qobustan Abşeron qırışıqlıq alçaq dağlılığı, qırışıqlıq denudasyon şamaxı yaylası daxildir. Böyük Qafqaz megaantiklinolumu dağ sistemi daxilində morfostrukturların aşağıdakı tiplərini ayırmaq mümkündür. 1. Antiklinolumun dağ silsilələri 2. Horst antiklinolum silsiləsi 3. Antiklinol silsilə və tirələr 4. Monoklinal silsilə və tirələr 5. Sinklinolum silsilələri və yaylalar 6. Sinklinolum və sinklinal çökəkliklər 7. Antiklinolum və antiklinal çökəkliklər və dərələr 8. Palçıq vulkanı, dağları və sopkalar Yaşına, fəallığına, morfoloji xüsusiyyətlərinə görə morfostruktur növləri bura əlavə edilsə, bu sahədə tipoloji təsnifat xeyli mürəkkəbləşər. Antiklinolum yüksək dağlılıq silsilələri Böyük Qafqazın Azərbaycana daxil olan cənub-şərq yüksək dağlılıq hissəsi böyük məsafədə tufan antiklinolumuna uyğun gəlir. Tufan antiklinolumu özü və morfostrukturuna görə mürəkkəb tərkiblidir. Bu antiklinolum və sinklinolumlardan ibarətdir. Bu strukturlar bir-birindən morfologiyasına və relyef müasir formaları ilə münasibətinə görə ciddi fərqlənir. Tufan antiklinolumu təşkil edən ikinci dərəcəli struktur vahidlərə quruş qonaqkən antiklinolumu, xınalıq sinklinolumu və bazar düzü antiklinolumu daxildir. Ümumiyyətlə, tufan antiklinolumu təşkil edən bazar düzü antiklinolumunu və xınalıq sinklinolumunu şiddətli sıxılmış və bir çox daha kiçik antiklinal və sinklinal qırışıqlar kompleksindən ibarətdir. Güclü yan təzyiq nəticəsində bu strukturlar nəinki şiddətli sıxılmış, hətta böyrü üstə yatmış və onların
ox müstəviləri bəzi hallarda üfüqü yatır. Tufan antiklonumun cənub strukturu da ona su ayrıcı silsiləsi boyu uzanan baş Qafqaz tektonik qırılması üzrə cənubda aşaraq tektonik təngəmələr əmələ gətirir. Belə mürəkkəb şəraitdə nəinki ayrı-ayrı strukturlar, hətta onların kompleksi belə özləri ölçüdə orografik elementlər yarada bilir. Bunun səbəbi tək tektonik gərginliklər strukturların aşınmasında və şiddətli sıxılmalar deyil. Əsas qırışıqlıq fazasında sonra uzun vaxt davam edən denudasyon proseslər və Baş Qafqazın geniş su ayrıcı zonasında qədim düzəlmə, səthi əyilmə nəticəsində strukturlar relyefin uyğunluğunu tamamilə pozmuşdur. Yalnız neotektonik mərhələdə tufan antiklonumunun qalan struktur zonalarına nisbətən daha intensiv qalxması onun yüksəkdağlıq su ayrıcı silsiləsinə çevrilməsinə səbəb olmuşdur. Neotektonik qalxma xeyli güclü olmuş və müasir dövrdə öz sürətini itirmədiyinə görə eroziya və denudasiya proseslərinə az davamı olan alt və orta yura təbəqələri işçilərindən tufan antiklonumu reliefində hakim vəziyyətini saxlaya bilmişdir. Bununla yanaşı qeyd etdiklərimiz odur ki, hər yerdə baş su ayrıcı silsiləsi tufan antiklonumuna uyğun gəlmir. Denudasiya prosesinin təsiri altında baş su ayrıcı silsilə zaman keçdikcə şimala miqrasiya edir və cənub yamaç sanki şimal yamaç hesabına bir qədər genişlənmişdir. Bazar düzü tufan dağları sahəsində də bu antiklonum uca zirvələr və su ayrıcı zona əmələ gətirdiyi halda qərb istiqamətində antiklonum cənub yamacı da əhatə edir. Şərq istiqamətində isə su ayrıcı silsilənin şimal yamacına keçir və gömülür. Elə bu istiqamətdə dağların alçalması baş verir. Tufan antiklonumun tərkibindəki bazar düzü antiklonumu və xınalıq sinklonumu ilə relief arasında uyğunluq dərəcəsi çox müxtəlif olsa da, tam inersion morfostrukturlar kiçik sahələrdə müşahidə edilir. Tufan antiklonumunun ən şimalda yerləşən struktur elementi quruş qonaqkan antiklonumudur. Bu struktur element morfologiyasına görə özündən cənubda yerləşən sinklonum və antiklonumdan ciddi fərqlənir. Quruş qonaqkan antiklonum nisbətən sadə quruşa malikdir. Lakin reliefin inkişafı prosesində böyük məsafədə bu antiklonumun dağ hissəsi yuyulmuş, onun yenidən dərin və geniş erozion denudasyon dərə əmələ gəlmişdir. Quruş qonaqkənd antiklonumunun qərb hissəsi inersion morfostruktur tipinə misaldır. Antiklonumun yerində dibi ətraf dağlardan 1500-1700 metr alçaqda yerləşən şah düzü çökəkliyi, ondan şərqdə isə Qudyal çayın sol qollarının dərinləşdirilməsi erozion dərələr yerləşir. Tufan antiklonumunun şərqdən davamını xüsusilə siderit qumdaşı və əhəngdaşı qatlarının normal yatım zonalarında monoklinal tirələr reliefin ümumi struktur morfoloji görkəmini yaradan elementlərdir. Qatar qoca antiklonum silsiləsi su ayrıcı silsiləsinə çox sıxıldığından bu yerdə ondan kontrastlı mənfi morfostruktur elementi ayrılmış və xüsusi görmək malik kontrastlı relief forması yaranmışdır. Lakin bu antiklonumun Vəlvələçay və Girdimançay hövzələrinə yerləşən hissələrində bir sıra ortadağlıq antiklonal və monoklinal silsilə və tirələr reliefin hakim formalarını təşkil edir. Horst antiklonum silsiləsi Böyük Qafqaz dağlarının cənub yamacında Göyçay və Ağsuçay dərələri arasında yerləşən ortadağlıq nealdağ silsiləsi tipik misaldır. Yura və Tabaşir dövrü çöküntülərindən təşkil olunmuş morfostruktur cənubdan və şimaldan uzununa tektonik qırılmalarla əhatələnir və onun hər iki yamacında laylar dik yatır. Silsilənin səthi son neotektonik fəallaşmadan əvvəl uzun müddət denudasyon proseslərin məruz qalmış və burada dik yatımlı layların kəsən düzəlmə səthi əmələ gəlmişdir. Antiklonum və antiklonal silsilələr Böyük Qafqaz morfostrukturunun ayrı-ayrı sahələrində inkişaf etmişdir. Lakin bunlara tipik halda bu böyük morfostrukturların şimal zonasında və xüsusilə cənub şərq batımı vilayətində daha çox rast gəlmək mümkündür. Bunun əsas səbəbi isə həmin istiqamətlərdə morfostrukturların cavanlaşması və xüsusilə qırışıqlığın xüsusiyyətləndirilməsidir. Tək fərdi strukturların göstərilən sahələrdə daha çox inkişaf etmişdir.
Antiknorium silsilələrinə ən tipik misal təngi 5 barmaq antiknorium silsiləsidir. Ümumiyyətlə təngi 5 barmaq antiknorium'unu təşkil edən fərdi strukturlar tufan antiknorium'undan fərqli olaraq çox güclü çıxılmamışdır. Antiknorium'u təşkil edən şimal və cənub antiknal zonalar və onların arasındakı yerləşən ensiz sinknal kompakt yerləşməsinə görə sanki bir struktur element və ona uyğun gələn müsbət relief forması düz morfostruktur əmələ gətirir. Morfostrukturun şimal və cənub yamacı boyu uzanan dərinlik qırılmaları təngi 5 barmaq silsiləsinin morfologiyasına ciddi təsir göstərir. Morfostrukturun siyəzən dərinlik qırılması üzrə şimala əyilməsi eyni yamacın daha dik olmasına əsas səbəbidir. Antiknal silsiləsi və tirələrə gəldikdə bunlarla təngi 5 barmaq silsiləsindən şimalda yerləşən tələbi qaynarca xüsusilə sudur zonasında təbaşir əhəng daşılaylarından yaranmış ayrı-ayrı antiknal tirələri aid edilməlidir. Lakin Şahdağ Horstinknolumunun dik yamaç fonuna geoloji kəşflərdən çox aydın seçilən bu antiknal strukturların hamısı özlərinə uyğun relief formaları əmələ gətirə bilir. Böyük Qafqazın cənub-şərq batımı vilayətində reliefin müsbət elementləri əksər hallarda antiknal zona və strukturlara uyğun gəlir. Bunlara Vərətfə, Gədi, Kürdəki çay, Sarıdaş, Aladaş, Meysəri, Ləngəbiz, Ələt, Böyük, Hərəmi, Şubanı və s. antiknal tirələr və vulkanlar antiknal tirələr və uvallar daxildir. Göstərilən antiknal tirələr müxtəlif morfoloji zonalardan yerləşdiklərinə görə onların morfologiyası xeyli fərqlənir. Bu fərqlər eyni zamanda morfostrukturların təşkil edən sıxırlar komplekslərinin xarakterizindən asılıdır. Sinknolium silsilələri Böyük Qafqaz morfostruktur daxilində eləcə də böyük bütün Azərbaycanda ən tipik misal Şahdağ xızı sinknolumu tərkibində yerləşən bir sıra yüksək və ortadağlıq massivləri və silsilələrdir. Vəlvələ çaydan qərbdə yan silsilə tamamilə sinknolium struktura uyğun gəlməklə inersion reliefin ən tipik misalı sayılır. Şahdağ Qızılqaya massivləri yan silsilənin eləcə də Böyük Qafqazın şimal yamacı reliefinin ən görkəmli formalarıdır. Bu massivlər qalın və denudasiya proseslərinin çox davamlı yura və təbaşir əhəng daşı qatlarından qurulmuşdur. Onların şimal yamaclarının dik və sıldırım olması qazmaqız olması, qırılması, cənub yamacların dik olması ilə bir tərəfdən quruş antiklinolumunun tağ hissəsinin çox dərin erozion dərələrlə kəsilməsi, digər tərəfdən qalın əhəng daşı ilə örtüldüyünü cənub kənarı sıldırımına uyğun gəlməsi ilə izah edilə bilər. Bu yamacda 1500-1700 metrlik hipsometrik amplitud 1000-1200 metrə qədər tək bu əhəng daş qatının cənub kənarı uçurumu hesablanır. Şərqi istiqamətində sinknoliumun silsiləsi alçalaraq ortadağlıq silsilələrinə keçir. Qusarçay, Qudyalçay və Qaraçay bu morfostrukturu dərin yarma dərələri ayrı-ayrı massivlərlə bölüşdürmüşdür. Böyük Qafqazın cənub-şərq batımı regionunda Dibrar sinknoliumunun Şahdağ və Qızılqaya massivlərindən sonra inersion morfostrukturlara ən tipik misaldır. Dibrar sinknol morfostruktur Gilgilçay və Ataçay hövzəsinin Şikilçay hövzəsindən ayırır. Ətraf yaylı və çökəklər üzərində 500-1000 metr ucalan ortadağlıq silsiləsindəki çəmənliklər regionun əsas yaylalarından sayılır. Zaqatala qovdaq sinknolumu Şahdağ xızı sinknolumundan fərqli olaraq reliefdə ətraf çox tədrid olunmuş görkəmli morfostrukturlar əmələ gətirmişdir. Lakin böyük məsafədə Böyük Qafqaz morfostrukturunun cənub yamacını Sinçayla Xalxalçay arasında isə suayrıcı silsilənin bu sinknolumunun strukturları təşkil edir. Şərqdə sinknolumun şimal qanadı strukturları baş suayrıcının şimal yamacına keçir. Sinknolum orta və yüksək dağlıq şimaldan baş
Qafqazın tektonik qırılması cənubdan isə Alaçat dağın Vəndam Antikmolumunu və Qanıq Əyriçay Sinkmolum vadisi ilə sərhədləndirir. Morfostrukturun şimal zonası tufan antikmolumunun inersiyal qalxmasına cəlb olunur. Cənub zonası isə Qanıq Əyriçay əyilməsinə məruz qalmışdır. Buna görə də Zaqatala Qovdaq Sinkmolumunun böyük məsafədə strukturluğuna görə reliefin forması əmələ gətirir. Yalnız şərqdə Vəndam Antikmolumunun şərq hissəsinin əmələ gətirdiyi Horst Antikmolum ortadağlığından şimala ona uyğun morfostrukturlar, ortadağlıq çökəklikləri və silsilələr əmələ gətirmişdir. Zaqatala Qovdaq Sinkmolumunun orta və yüksək dağlıq morfostrukturunun bir xüsusiyyəti də bundan ibarətdir ki, intensiv sıxılmış izoklinal qırışıqlığın olmasıdır. Antiklinal və sinklinal strukturlar güclü sıxılmış və cənubə aşınmışdır. Sinklinolumunun təşkil edən suxur layları kompleksləri şimala yatır. Belə vəziyyətdə möhkəm və qalın əhək daşı və qum daşı qatları monoklinal tirələr seriyası əmələ gətirir. Əsas çayların qollarının öz dərələrinin dərinləşdirilməsi və monoklinal morfostrukturların görkəmini daha da artırır. Beləliklə, Zaqatala Qovdaq sinklinolumunun təşkil edən ikinci dərəcəli antiklinoluma sinklinolumlar və fərdi strukturlar özlərinə müvafiq morfostrukturlar yaratmışdır. Tufan antiklinolumunun zonasında olduğu kimi, bu sinklinolum zonası da neogendən əvvəl uzun zaman denudasiya proseslərinə məruz qalmışdır. Böyük Qafqazın cənub-şərq-batım vilayətinin qərb hissəsində Zaqatala Qovdaq sinklinolumunun planda davamı Altağac antiklinolumundan cənubda yerləşən geniş qız meydanı yaylasına keçir. Yaylanın əmələ gəlməsinin bir sıra tədqiqatçılar denudasiya prosesi ilə əlaqələndirir və onun düzəlmə səthi hesab edirlər. Lakin geoloji tədqiqatlar xüsusilə qazma işləri nəticəsində müəyyən edilmişdir ki, Qız meydanı yaylası və onun ətrafında üfüqi hərəkətlər nəticəsində əmələ gəlmiş böyük bir tektonik örtükdür. Burada İbrar Altağac zonasından cənubda hərəkət edən təbaşir çöküntüləri qatları daha cavan paleogen miosen çöküntülərin sanki üfüqi strukturlar əmələ gətirmişdir. Onların səthi erozion və denudasiya proseslərinin təsirinə məruz qalsa da yayla əslində struktur yayla, başqa sözlə morfostruktur hesab edilməlidir. Qodluçay, Gigilçay cənubda isə Pirsaatçay yaylasında qutuvari dərələr əmələ gəlmişdir. Yayla səthində təbaşir dövrü əhəng daşları tək-tək alçaq monoklinal uvarlar yaratmışdır. Neotektonik mərhələdə böyük Qafqaz klinolumunun cənub-şərq hissəsində qalxma sürəti köndələn tektonik bölmələr üzrə diferensiasiya xarakteri daşımışdır. Buna görə də ayrı-ayrı böyük morfostruktur zonalarının eləcə də bütün dağlıq morfostrukturun uzanması istiqamətində morfoloji və morfostruktur fərqlər əmələ gəlmişdir. Bir köndələn Klop daha intensiv qonşu blok isə nisbətən zəif qalxmışdır. Morfostrukturun inkişafının bu xüsusiyyətləri ərazinin ümumi morfoloji görkəminin özünü göstərir və reliefin hiposentrik morfometrik xüsusiyyətlərinə təhlil prosesində aşkar edilir. Adətən daha intensiv qalxmış köndələn blok sahəsində Böyük Qafqazın cənub yamacında bir qədər genişlənir. Sanki Qanıq Əyriçay vadisinin sıxışdırı. Bu köndələn qalxmalar nəinki cənub yamacının morfohiposentrik xüsusiyyətlərindən əks olunur. Eyni zamanda yağıntıların paylanmasına, xüsusi landşaft zonalarının yaranmasına təsir göstərir. Böyük Qafqazın cənub-şərq batımı sahəsində köndələn morfostruktur zonaları tipləri şəklində yerləşir. Bu, qərbdən şərqə reliefin pilləli yerləşməsinə səbəb olmuşdur. Reliefin bu xüsusiyyətləri kosmik fotoşəkillərdə daha aydın müşahidə edilir və köndələn pillələr bir-birindən
Qırılmalar zonası ilə ayrılır. Morfostrukturların cənub-şərq istiqamətində pilləli alçaqlaşması baş su ayrıcı silsiləsində daha aydın nəzərə çarpır. Altağaç qəsəbəsində cənub-şərqdə morfostruktur pillələri sərhədləri Stalçay, Vegverçay, Sumqayçay dərələri üzrə keçir. Cənub yamacda olduğu kimi bu morfostruktur pillələri landşaft tipləri sərhədlərinə uyğun gəlir. Qırışıqlı denudasiyan şamaxı yaylası. Mövqeyinə görə Böyük Qafqazın cənub yamacı morfostrukturlarına aid edilir. Yayla qərbdə Girdimançay, şərqdə Gicəki yaylasına qədər 70 km məsafədə uzanır. Şimaldan Meysəri tirəsi, Sündü Qurbançı Sinkınlar yaylası ilə cənubdan isə Ləngəbiz tirəsi ilə əhatələnir. Şamaxı yaylası planda Qanıq Əyriçay və Acınohur alçaq dağlığının şərqdə davamını təşkil etsə də inkişafına və morfostruktur xüsusiyyətlərinə görə onlardan ciddi fərqlənir. Şamaxı yaylası əsasən paleogen, neogen qırışıqlığına yığılmış gil qatlarından qismən qum və əhəngdaşlı laylardan əmələ gəlmişdir. Bu qırışıqlıq miosenin sonu və pliosendə denudasiya prosesləri ilə kəsilib dağılmışdır. Akçaqıl əsrində isə dəniz transgresiyası zamanı qırışıq strukturları yenidən şelf düzənliyi yaranmış və burada Akçaqılın əhəngli qumdaşlı layları denudasiyon abrazyon səthi örtmüşdü. 4-cü dövrdə bütün ərazi zəif denudasiyon qalxmaya məruz qalmış və beləliklə əslində hiposentrik və struktur xüsusiyyətlərinə görə yeni bir morfostruktur yayla əmələ gətirmişdir. Bu qalxma prosesində Ləngəbiz tirəsində təşkil edən yuxarı pliosen çöküntüləri qırışıqlığa məruz qalmış və cənubda Şamaxıya yaxın yaylanın yaylaya sökənmişdir. Tirə Şirvan düzünün şimal kənarında 600-800 metr, Şamaxı yaylası səthində isə cəmi 100-200 metrə qədər yüksəlir. 4-cü dövrdə tektonik hərəkətlərin zəifləməsində ərazinin denudasiyası nəticəsində yaylanın ayrı-ayrı sahələrində 200-300 metrə qədər çatan hündürlük fərqi yaranmışdır. Sulutçay hövzəsində Şamaxı yaylasının şimal-şərq hissəsi başqa tektonik örtüyü qalıqları saxlamaqla Nialdağ silsiləsinə söykənir. Şərqdə isə Qobustan qırışıqlığı morfostrukturuna keçir. Qobustan Abşeron qırışıqlığı. Alçaqdağlıq və düzənliklər Böyük Qafqazın cənub-şərq batımı vilayətində geniş bir ərazi tutur. Qobustan Abşeron qırışıqlığı alçaqdağlıq şimaldan əsasən təbaşir və paleogenin mərkəzi və cənub hissəsi isə miosen və pliosenin gil, qumdaşı və rəngdaşı laylarından qurulmuşdur. Göstərilən çökmə suxu kompleksləri qırışıqlıqda iştirak etməklə bir sıra antiklinal tirələr və sinklinal dərələr əmələ gətirir. Şimali Qobustanda morfostrukturlar qırışıqlığa uyğun olaraq Ümumi Qafqaz istiqamətinə uzanır. Cənub və Cənub-Şərqi Qobustanda isə bu istiqamətdən xeyli cənubda meyl edərək şimal-qərbdən cənub-cənub-şərqə uzanır. Bu vəziyyət Abşeron yarımadasının cənub və cənub-şərq hissələri üçün də səciyyəvidir. Qobustan Abşeron sahəsi üçün ən geniş yarılmış morfostruktur tipləri yuxarıda göstərildiyi kimi antiklinal və monoklinal tirələri, sinklinal dərələr, muldlar və platformalardır. Antiklinal tirələri Ələt tirəsi, Böyük Hərəmi, Nardaran, Keçiqaya, Dəvəlidağ, Altay, Zığırdağ, Şubanı, İlxıdağ, Şanadağ və bir çox başqa tirələr misaldır. Monoklinal tirələr, Qayıblar, Sayıblar, Böyük Siyaki, Boyanata və bir sıra başqalarına asimetrik quruluşunun tirələrindən ibarətdir. Sinklinal platformalara Qərbi Qobustanda Gicəki, Donquzluq, Şimali Qobustanda Böyük Siyaki, Abşeronda və Cənub Şərqi Qobustanda Güzdək, Qızıldaş, Çapılmış, Böyükdaş, Kiçikdaş və s. platorlar daxildir.
Bunların bəzilərinin səthi düz, yaxud zəif, maili, bəzilərininki batıqdır. Abşeron yarımadasının reliefində özünü zəif göstərən antiklinal qırışıqlarına səthində çox zəif görünən uvala bənzər qalxıma əmələ gətirən uzovuna antiklinalı misal ola bilər. Bununla yanaşı şimal yarısı struktur düzənliklərindən ibarətdir. Qobustanda inersiyon morfostrukturlara da rast gəlmək mümkündür. Bu axırıncı hal qaya antiklinalı sahəsində özünü tipik göstərir. Bu qısa və ensiz demək olar ki, simmetrik quruluşda antiklinal qanadlarından yatan denudasiya davamlı qumdaşlı layları isə tipik monoklinal tirələri əmələ gətirir. İnersiyon reliefdə həmçinin antiklinal struktur yenidən əmələ gəlmiş Yasamal dərəsi, Körgöz, Şonqar dərəsi, Cəngicay və onun qolları bəzi hissələri misal ola bilər. Qobustan abşerin qırışıqlığı, alçaq dağlığa və düzənliklərin palçıq vulkanları xüsusi morfostruktur tipi kimi ayrılır. Palçıq vulkanları sahəsində istər böyük zirvəsi kəsilmiş konuslar, təpələri və dağlar inkişaf etmişdir. Palçıq vulkanlarının hamısı reliefdə aydın görünən və relief formasını əmələ gətirir. Dağətəyi əyilmə zonasının maili düzənlikləri, yan silsilədən şimalı ön Qafqaz ön yaxud Quba Qusar əyilməsi zonasına yerləşir. Böyük Qafqaz epigeosinklinal orogen zonasına aid edilən bu zona neotektonik mərhələdə əyilməyə məruz qalmış və onun cənub kənarı boyu intensiv qalxmada olan dağlardan çayların gətirdiyi terdigen çöküntülərdən dolmuşdur. Orogen mərhələnin axırında, yəni 4-cü dövrdə bu əyilmə zonasının qərb hissəsi yan silsilənin qalxmasına cəlb olunmuş və onu təşkil edən pliosen və 4-cü dövr çöküntü qatlarından geniş monoklinal strukturlar yaranmışdır. Bu proses nəticəsində qusar maili düzənliyi əmələ gəlmişdir. Eroziya denudasiya prosesinin təsiri ilə platonun cənub kənarında səthə çıxan pliosen 4-cü dövr dəniz və qaba tərkibli terigen qatlardan monoklinal tirələri yaranmışdır. Qaraçaydan şərqdə isə pliosen 4-cü dövr çöküntüləri qırışıqlıq hərəkətinə məruz qalmış və burada alçaq antiklinal tirələr əmələ gəlmişdir. Dağətəyi əyilmə zonasının ardıcıl və intensiv gömülmə sahələrində bu vaxta qədər çökməkçilikdən davam edir və burada Böyük Qafqazın şimal yamacı çaylarının gətirdiyi qırıntı məhsullarının akkumulyasiyası olunur. Samur dəvəçi ovalığının enli daxili zonası alüvial provial sahil zonası isə dəniz akkumulyatı düzənlikləridir. Hər iki düzənlik zonaları sahəsində akkumulyasiyanın sürəti tektonik əyilmə sürətindən üstün olduğuna görə bu prosesin intensivliyi dağətəyində sahillə tərəf tədricən azaldığından bu intensiv əyilmə zonasından səthin batıq düzənlikləri əmələ gəlmişdir. Ön əyilmə zonasının cənubunda ümumi gömülmə fondunda və şimal hissəsində intensiv çökmə fonduna qırışıqlıq hərəkətlərinin zəif də olsa öz təsirini göstərmiş və bundan burada bastırılmış antiklinal strukturlar yaranmışdır. Bunların əksəriyyəti qazma, yaxud geofiziki, seismik və s. tədqiqatlara, bəziləri isə relief olduqca zəif təzahür etmələrinə baxmayaraq, geomorfoloji tədqiqatlar nəticəsində müəyyən edilmişdir. Ön əyilmənin akkumulyativ düzənliklərinin qalın alüvial, provial və alüvial dəniz çöküntülərin örtüyü altında dərinlik tektonik qırılmaları da reliefdə öz əksini tapa bilməmişdir. Samur çayı boyu uzanan Samur dərinlik qırılmasının qanadlarında mezozo çöküntülərinin üzrə şaquli amplituda 3000-3500 metrə çatdığı halda müasir reliefdə Samur çayın sol və sağ sahili arasında fərq görünmür. Qərbi Xəzər dərinlik qırılması zonasında da buna bənzər şərait müəyyən edilmişdir. Kür dağarası əyilməsi. Kür çökəkliyi Zaqafqaziya dağlarının əyilməsi zonasının ikinci dərəcəli morfostrukturudur.
Kür dağrası əyilməsi. Kür çökəkliyi Zaqafqaziya dağrası əyilməz olmasının ikinci dərəcəli marka strukturudur. Qara dənizdən Xəzər dənizinə qədər 750 km məsafədə uzanan, şimaldan və canaldan böyük və kiçik Qafqaz meqanisiklinorium dağ sistemləri əhatələrinin dağrası əyilmə zonasının 4-3 hissəsindən çoxunu Kür çökəkliyi marka strukturu təşkil edir. Kür çökəkliyi ilə onu əhatə edən böyük və kiçik Qafqaz qalxmaları arasında tektonik sərhəd hər yerdə eyni dərəcədə aydın yaxud kəskin deyil. Bəzi yerlərdə bu böyük marka struktur arasında morfoloji sərhəd çox kəskin olsa da, bu tektonik sərhədlə üst-üstə düşmür. Belə kəskin morfoloji sərhəd Qanıq Əriçək vadisi ilə Böyük Qafqazın cənub yamacı arasında müşahidə edilir. Lakin burada morfoloji sərhəd Vəndam antiklinoriumu, Zaqatala-Qovdaq sinklinoriumunun qərb hissəsi və Tufan antiklinoriumunun cənub-qərb qanadı strukturlarını diaqonal istiqamətdə kəsir. Bu morfoloji sərhəd boy keçirilən dərinliyi qırılma xəttin nə dərəcədə həqiqətə uyğun olması aydın deyil. Orta Kür çökəkliyinin cənub qərbdə kiçik Qafqaz strukturları ilə sərhəddə də bir qədər mürəkkəbdir. Çökəkliyin cənub qərbini təşkil edən Borçalı düzənliyi qərbdə Xıran massivi ilə sərhədlənir və sanki triolit antiklinorium silsilələrinin şərq hissəsini cənubdan uzanır. Triolit antiklinorium silsilələri isə Tbilis şəhər rayonunda gömülərək Kür çayının sol sahilində onun istiqamətində diaqonal istiqamətdə uzanır. Antiklinal strukturların və bu sahədə marfa struktur planı az da olsa dəyişir. Buna bənzər hal həmçinin Murovdağ antiklinorium silsiləsinin şərq hissəsində baş verir. Antiklinorium orta Kür sinklinoriumuna paralel uzandığı halda onun şərq hissəsi bir qədər şimal şərqə meyl edir və gömülür. Müəyyən edilmişdir ki, Murovdağ antiklinoriumu Ağzabədə əyilməsinə qədər davam edir. Qalın sahələrdə Kür miqan sinklinoriumu ilə ona əhatə edən dağlı marfa strukturlar arasında morfoloji və tektonik sərhədlər demək olar ki, üst-üstə düşür. Kür miqan sinklinoriumu çökəkliyi mürəkkəb tərkibli marfa strukturdur. Onun orografiya və tektonika bölmələrində göstərilən 3 hissəyə bölünməsi marfa struktur cəhətdən də əsaslandırılır. Yəni həmin 3 hissə Kartalin, Orta Kür, Aşağı Kür çökəkliyi sərbəst marfa strukturlar kimi də ayrılır. Marfa struktur cəhətdən Kür çökəkliyinin ən mürəkkəb hissəsi Orta Kür əyilməsidir. Bu hissə mürəkkəb tərkibli bir marfa struktur olmasının əsas səbəbi burada yerləşən ayrı-ayrı zonaların neotektonik mərhələrdə müxtəlif inkişaf yolu keçməsidir. Aşağı Kür çökəkliyi nisbətən sadə tərkibli olması ilə fərqlənir. Kür çökəkliyi daxilində bir sıra 3-cü dərəcəli marfa strukturlar ayrılır. Bunlar Qanıq Əriçə sinklinoriumu vadisindən, Qabırlı Acınuhur qırışıqlı alçaq dağlığından, Kiçik Qafqaz ətəyi əyilməsi mani düzənliklərindən, Şirvan dağ ətəyi əyilməsi mali düzənliklərindən, Aşağı Araz əyilməsi mali düzənliklərindən, intensiv əyilmə zonası ovalıqlarından və Cənub Şərqi Şirvan əyilməsi düzənliklərindən ibarətdir. Qanıq Əriçə sinklinoriumu vadisi Baş Qafqaz silsiləsinin cənub yamacı ilə Kaxetiya Acınuhur qarışıqlı alçaq dağlığı arasında yerləşir və Ümum Qafqaz istiqamətində şimal qərbdən cənub şərqə uzanır. Marfa strukturun cənub sərhədi tektonik sərhəd olmaqla 100 xətt boyu uzanır. Burada Kaxetiya və Daşdüz Əmirvan antiklinal zonalarının şimal qanadını təşkil edən yuxarı pliosen çöküntüləri layları sərt bütövlüyü sınmadan Alazan Əyəçən sinklinalarından yatır və onun quruluşunda iştirak edir. Sinklinalın şimal qanadı ilə cənub yamac arasında sərhəd eroziyen tektonik sərhəd olub, cənub yamacın müxtəlif struktur elementlərini kəsir. Sinklinal vadinin qərb hissəsi aşağı 4-cü dövrdə, mərkəz hissəsi Bakı, şərq hissəsi isə Xəzər əsrində əmələ gəlmişdir. Bu proses əslində Vahid Dağıtəyi Alüvlər Proluvial düzənliklərdə Kaxeti Abdunohud Alçaq dağlığının şimal antiklinal tirələrinin əmələ gəlməsi ilə əlaqədar olmuşdur. Qanıq Əliçay vadisi inversiyon marfa strukturdur. Pliosenə qədər bu marfa struktur Böyük Qafqaz meqanisiklinoriumun cənub qanadı tərkibində olmuş, yalnız neogenin ortalarından başlanmış tektonik əyilmə zonasına çevrilmişdir. Buna görə də bu sinklinal vadi inversiyon əyilmə zonası adlanır. Sinklinal vadinin reliefi həm bu tektonik proseslərdə, həm də dik cənub yamacın selli çaylarının intensiv akkumulyasiya fəaliyyəti ilə bağlıdır. Səthi qabarı geyipikvari formada böyük və kiçik gətirmə konsulanır. Cənub yamacın ətəyi böyük sərfələnməsi bu maraqlı marfa struktura xüsusi möhkəm verir. Qabırda acınıhıq qırışıqlı alçaq dağlığı. Əslində bu marfa struktur kartalin çökəkliyi tərkibində yerləşən cavan qırışıq marfa strukturlardan başlayır, Girdiman çaya qədər 400 km məsafədə uzanan bir zona əmələ gətirir. Bunlarla eyni yaşlı çöküntülərdən təşkil olunmuş və təxminən eyni vaxtda əmələ gəlmiş antiklinal ləngəbiz və əlif tirələrində burası calasaq, marfa struktur zona demək olar ki, bütün Şərqi Zaqafqaziyan orta zonası boyu düz xəttdən 550 km məsafədə uzanır. Qırışıqlı alçaq dağlığın tipik marfa strukturları Ümum Qafqaz istiqamətində uzanan antiklinal və monoklinal tirələr, sinklinal dərələr, çökəklər və platolardır. Qırışıqlı alçaq dağlıq zonada qərbdən şərqə onu təşkil edən çöküntülərin və qırışıqlığın cavanlaşması baş verir. Qərbdə bu zona oligosen və miosenin,
cillərinə və qundaş laylarını, şərq hissəsində Ağçaqıl və Abşeron əsrlərinin cillərini, konglomeratlardan təşkil olmuşdur. Acınhurda isə Ağçaqıl və Abşeronu, həmçinin 4-cü dövrün çöküntüləri arasında vulkan çüllü təbəqələri rast gələn dəniz və kontinental cillərdən, qum daşından və konglomeratlardan ibarətdir. Qərbdə bu çöküntü kompleksləri Ağçaqıl əsrindən əvvəl və 4-cü